Salam, hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu günləri Masazır qəsəbəsində çox münasib bir yerdə qapısının ağzına kimi asfalt yol olan belə bir gözəl 2 mərtəbəli 4 otaqdan ibarət olan həyətimizin təqdimatını edəcəyik sizlərə. Hörmətli izləyicilərimiz, paket kupsadır, ipotekaya da yaraldı və bank tərəfindən sizə ipoteka ayrılıbsa, yəni gəlib almaq mümkündür. Gördüyünüz kimi belə bir xarici görsəmi var. Bir daha sizlərə göstərim. Şəbəkə pəncərələrlə stonof qolunub. Həyətyanı sahəsinə avtomobil rahat yerləşir. Bir daha sizlərə göstərim həyətyanı sahəsi. Mərkəzi kanaza sistemi var. Suyu, qazı daimidir. Və burada da yer saxlanılıb gül ağac əkmək üçün. Daxil olaq evimizin istəqdimatıma. Və minimum 4 daş üzərində çürçüdədir və zizəmir hissəsi və kombi xətti ora atılıb daxil olaq evimizin istəqdimatına. Gördüyünüz kimi belə bir dəhliz hissəsi var. Hörmətli izləyicilərimiz, hal-hazırda evimizdə xırdapara işlər qalınıb və piləkən yığılır, tam təhvil verilir. Dəhliz hissəsindən ortaqlarımızda bölgü var. Döşəməsi granit isti poldur. Sağ tərəfdə yerləşir belə bir gözəl qonaq otağı. Bir daha sizlərə göstərim. Hörmətli izləyicilərimiz, qiymət çox münasib qiymətdir. 6 nömrəli məktəbə yaxındır. 569 maaşlı xəttinə də yaxındır. Çox hündür bir ərazidə inşa olunub. Bir daha sizlərə göstərim. Tavan hissəsi gördüyünüz kimi sport işıqlarla yığılıb. Və bunun gözəlliyinə bax, hörmətli izləyicilərimiz, gördüyünüz kimi çox gözəl əl işləmələri işlənilib burada. Və burada da yerləşir mətbəx hissəsi. Bir daha sizlərə göstərim, mətbəx hissəsidir. Mətbəx hissəsində granit isti poldur döşəməsi. Bir daha sizlərə göstərim, belə bir mətbəx hissəsi. Mebel arası etraflar döşənilib. Bir daha göstərim. Və burada yerləşir sanitar qoşaq. Sanitar qoşağında isti poldur döşəməsi. Və pləkənin altında yığılıb artıq əşyaları yığmaq üçün yer. Və isti polun kalitələr burada yığılıb. Daxil olaq ikinci mərtəbəyə. Gördüyünüz kimi ikinci mərtəbənin belə bir pləkən hissəsi var. Daxil olaq ikinci mərtəbəyə. Hörmətli izləyicilərimiz, tələsmək lazımdır bir iş üçün. Doğrudan da qoşa daşla inşa olunmuş evdir, fundament və mərtəbə arası malalet beton, mərtəbənin sonunda da kəmər beton atılıb. Çox dözümlü, çox möhkəm tikili evdir və burada yerləşir belə bir geniş yataq otağı. Bir daha sizlərə göstərim. Belə bir yataq otağı. Bir də gördüyünüz kimi belə bir yataq otağı. Və burada da yerləşir digər yataq otağı. Hörmətli izləyicilər, gördüyünüz kimi yataq otaqları ölçüləri kifayət qədər böyükdür. Və burada da yerləşir digər yataq otağı. Belə bir yataq otağı. Pəncərəsinin qarşısı açıqdır. Heç bir maneə tutmur. Gün işığı rahatlıqla otağımızın içərisinə düşür. Və burada da yerləşir ikinci mərtəbədə sanitar qoşaq. İkinci mərtəbədə də sanitar qoşaq isti poldur döşəməsi. Və burada da eyvan hissəsidir. Bir daha sizlərə göstərim. Bu da həyətyanı sahəsi. Hörmətli izləyicilərimiz, evimizin qiyməti 98 min manatdır. Real alıcı olsa endirim olunacaq. Bir daha xatırladım, dövlət tərəfindən ipoteka ayrılıbsa, ipoteka ilə də götürmək mümkündür. YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyat evlərimiz satışa çıxdıqsa izləyə bilərsiniz. İzlədiyiniz üçün də hər birinizə təşəkkür edirəm. Sağ olun, salamat qalın.